bir var mı? Bu kardeşim boşanmış kadına, kadınla evlenmeye pis bakma cahiliye hisletidir. Cahiliye adetidir. Cahiliye dövründe olan insanlar o vaxt o kadınlar ki boşanmıştı, onlara talak verilmişti. Onlarla aile qurmurdular. Aile hayatı qurmurdular, evlenmirdiler. Ona göre kalırdı onlar. Ha, pis bakırdılar. İndi de Allahu Musta'an kalıp bu adet bazı yerlerde. Bazı yerlerde xüsusən bu mesele ciddidir. Pis bakırlar. Kişini eyiblendirirler. Ha, yani kişi dul kadınla evlenebilmez. O duldur. Yani kadın ərə getdi, boşandısa vəssalam. Necə deyirlər, kitab bağlandı. Bu cahilliyə dövründə olan insanların əməlidir, adətidir. Necə də pis bir əməldir, subhanallah. Ola bilər də qadın, məsələn, qəddar Allah, ərə getdi, sonra boşandı, hər hansı bir səbəbə görə, ola bilir də bu. O demək deyil ki, o qadın evdə qalmalıdır, yaxud ona pis rəftar edilməlidir. Bunlar heç biri düzgün deyil. Ona görə biz baxanda görürük ki, məxluqatın içərisində, insanların içərisində ən şərəfli olan, Allaha ən sevimli olan, ən təqvalı olan Peyğəmbərimiz idi, sallallahu aleyhi ve sellem, Muhammed. Onun zövcələri, məsələn birinci zövcəsi Xədicə, neçə yaş böyüydü, düzdü və özü də evli olmuşdu. Peyğəmbərimizlə, sallallahu aleyhi ve sellem, evlənəndə evli olmuşdu, ərdə olmuşdu artıq. Nəinki Xadicə, ümumiyyətlə baxın, tək Ayşədən başqa, Ayşə, Abu Bakrın qızı, Bakirə tək Ayşə idi. Ondan başqa bütün yoldaşları, zövcələri Peyğəmbərimizin, hamısı evli olub, hamısı. Sonradan alıb onu, Peyğəmbər sallallahu aleyhi ve sellem onları. Yəni bu, eyibli bir şey olsaydı, problemli bir şey olsaydı, yaxşı bir şey olmasaydı, Peyğəmbərimiz eləməzdi bunu. Lakin burada heç bir problem yoxdur. Məsələn,